Prospekt Mall Ticarət Mərkəzi. Cənub bölgəsinin müasir, böyük ticarət mərkəzinin yeni ünvanı Masallıda. Masallı şəhərinin mərkəzində Heydər Əliyev prospekti 117 ünvanında Respublika Bankın Masallı filialının yanında yerləşən 2 mərtəbəli, 200-ə yaxın ticarət köşkündən ibarət alış-veriş və ailəvi istirahət üçün ideal məkan Prospekt Ticarət Mərkəzinin yeni filialı sizin xidmətinizdədir. 18 iyun saat 12:00-da Ticarət Mərkəzinin yeni filialının açılış mərasimində müştəriləri qiymətlərdə endirimlər, eləcə də populyar müğənnilərin iştirakı ilə musiqi proqramı, uşaqlar üçün əyləncəli və hədiyyəli şoular gözləyir. Qeyd edək ki, səhər saat 8-dən axşam saat 10-a kimi fəaliyyət göstərəcək ticarət mərkəzində ərzaq və qeyri-ərzaq malları, o cümlədən müxtəlif çeşiddə və ölçüdə qadın, kişi, uşaq geyimləri, məişət, kənd təsərrüfatı avadanlıqları, zinət əşyaları almaq, eləcə də burada yerləşən uşaq əyləncə mərkəzindən, fast food kafe, gözəllik salonu və digər xidmətlərdən istifadə etmək mümkündür. İş və biznesinizi, alış-verişinizi rahat şəkildə qurmaq istəyirsinizsə, Prospekt Mall Ticarət Mərkəzinə müraciət edin.